Bu gün Güvən mərkəzdə balaca dostlarımızla çox gözəl və yadda qalan bir gün yaşadıq. Mərkəzimizdə təhsil alan uşaqlar üçün əyləncəli yeni il şənliyi təşkil etdik. Uşaqların gülüşü, sevinci və enerjisi mərkəzi tamam başqa bir ab-havaya bürüdü. Şaxta baba və qar qız balacaların sevincinə sevinc qatdı. Onlarla birgə gələn digər kukla personajlar isə şənliyi daha da canlandırdı. Şaxta baba uşaqlarımıza kiçik hədiyyələr təqdim etdi. Bayram tortu kəsildi və bu anlar uşaqlar üçün unudulmaz xatirəyə çevrildi. Güvən mərkəz ailəsi olaraq inanırıq ki, uşaqlar üçün inkişaf təkcə dərs və məşğələlərlə deyil, eyni zamanda sevgi, əyləncə və xoş xatirələrlə formalaşır. Bu gün yaşanan hər bir gülüş, hər bir sevinc dolu baxış bizim üçün ən böyük motivasiyadır. Əgər siz də övladınızın həm inkişaf etdiyi, həm də özünü xoşbəxt hiss etdiyi bir mühit axtarırsınızsa, Güvən mərkəzi hər zaman yanınızdadır.